Hər gününüz aydın olsun dəyərli izləyicilər. Topçunun növbəti sayı ixtiyarınızdadır. Bələdçiniz mənəm Nihat Ağasoy. Həmişəki kimi təbii ki yenə də futboldan danışacağıq. Və məhz futboldan danışmaq üçün studiyamızda qonaqlarımız da var. Bugün studiyamıza iki menecer dəvət etmişik. Biri Qəbələ komandasının menedjeri Səbuhi Səfiyarlı və menedjer Vaqif Heydərli bizimlədir. Hər ikiniz xoş gəlmişsiniz. Sağ olun. Öncə Səbuhi Səfiyarlı ilə başlamaq istəyirəm. Bu mövsümdə Qəbələ keçən olduğu kimi Avroliqanın qrupuna vəsiqə qazanmışdı və belə desək Qarabağla birlikdə əl-ələ ölkəni Avropa Liqasının qrup mərhələsində təmsil elədi. Səbuhi, sən Qəbələdən əvvəl də çalışdığın klublar olub və menedjerlik sahəsində yeni deyilsən. Yəni Avropa Liqasında oynayan bir klubun heyətini düzəltmək üçün daha çox müzəhmət tələb olunur və fərq böyükdür. Heç bu vaxta fikirləşməmişdim. Mən əvvəl işlədiyim komanda Neftçidə, birinci halda ki başlamışdım və ən uzun müddət işlədiyim komandada. Onda hələ futbol Azərbaycanda yeni-yenidir, içəlirdi, sponsorlar da hələ yeni cəlb olunurdu və bizim səviyyəli futbolçuları cəlb edib, səviyyəli komanda qurmaq və Avropada daha böyük nəticələr iddia eləməyimiz təzə-təzə başlayırdı. Ona görə də o dövrdə qrupa düşmək demək olar ki, xəyal idi. Bizim üçün yəni ki, məqsəd də öldü. Ən yaxşı məqsəd 2 etap, 3 etap keçmək idi. Amma Interdə nə qədər acın azalı olsa deyim və yaxud belə çıxsa da nəticələrimiz çıxsa da biz məqsədimiz var idi ki, əgər imkan olsa biz qrup mərhələsinə irəliləyək. Çünki yaxşı məşqçimiz var idi, Qaxabay Çıxadacı, heyətimiz düzdür. Bəzi futbolçular, bəzi komandalardan zəif olsa da amma hamı bilir ki, Inter əsasən öz taktiki oyunu nəticəsində nəyəsə iddia edə bilər. Biz heç birində alınmadı. Amma buna yaxın olurdu. İkinci, iki etap keçdik. Bəli, iki etap keçdik. Yəni, iki etap da keçməliyik. Mən orada işlədiyim müddətdə elə mənə qədər də Inter bir etap keçib, ikinci də məğlub olurdu. İlk dəfə olaraq keçən bu mövsüm ikinci raundda keçib, üçüncü raunda yüksələ bildi. Amma belə baxanda heç oradakı oyunçular bir tənə əvvəlkilərdən güclü deyildi. Avropada nəticə vermək üçün mütləq komanda Avropa səviyyəsində hazır olmalıdır və oyuncuların fərdi ustalığı mütləq yüksək olmalıdır. Yəni ki, biz öyrəşdiyimizdən, gördüyümüzdən daha yüksək olmalıdır. Çünki orada biz daha çox fərq hiss edirik. İlk raundlar da artıq bizim üçün o qədər belə yüzü çətin keçmir. Amma play-off mərhələsi, qrup mərhələsi, yəni orada hiss edirsən ki, yəni futbol komandalar arasında nə qədər böyük fərq var. Komandanın ötən il Avroliqanın qrupuna düşməsi hamımız üçün çox belə deyək də xoş sürpriz oldu. Bəlkə də rəhbərlik olaraq, Qəbələ camiyə olaraq bu hədəfi qarşısına məqsəd olaraq qoymuşdu. Amma bizim üçün şəxsən xüsusilə də səfərdə Yunanistan təmsilçisi Panathinaikosu mübarizədən kənarlaşdıraraq Avroliqanın qrup mərhələsinə vəsiqə qazanması böyük bir bayram idi hamımız üçün və belə bir fikir var idi ki, Qəbələ ötən il bunu əgər bacardısa, hər komandada bir ağzolaq olur. Ardıcıl ikinci dəfə bunu demək olar heç kim gözləmirdi Qəbələdən. Düzdür, gözləyənlər var idi, amma bir 20%. Səncə nəyin nəticəsi idi bu? Məhz balanslaşdırılmış heyətin, yoxsa bir bariyeri, bir səddi artıq dəf edərək yeni psixoloji mərhəliyə çatmağın nə idi bu belə? Yox, birinci il, yadınızdadırsa biz ilk dəfə Avropada oynayanda, hansı ki mənim də birinci mövsümü idi burada keçirdim və biz Sürisövmün baş məşqçi idi, biz üçüncü yer tutub Avropa Liqasını vəsiqə qazandıq və o deyək ki, komandanın hazır eləməyə bir vaxt çatmadı bizə. Həm Avropa Liqası daha tez başlayır və komanda Sürisövmün baş məşqçi komandanı tərk elədi, ardınca bir deyək oyuncu bildiyiniz kimi Rusiya güclər dəstəsinə getdi, başqa daha yaxşı klubadan təklif alıb getdilər və yəni ki, komanda demək olar ki, tam hazır deyildi biz başlayanda. Ona görə biz birinci raunddan uduzub çıxmışdıq. İkinci il başlayanda ki, o qorxu bizdə var idi ki, baxmayaraq ki, Qriqar çox artıq yanvarda gəlmişdi, yaya qədər işləmişdi. Amma biz komanda heyəti yenilədik, xeyli yenilədik yayda, 4-5 oyuncu gətirdik. O qorxu bizdə var idi. Amma məsələn, mən əvvəl işlədiyim komandalardan da gördüyüm təcrübəmə əsasən məşqçinin işinə baxanda, məşqçinin hiss eləyirdin ki, görsənirdi ki, yəni görsənirdi ki, komandada iş gedir, rəhbərliyi, o dəstəyi, hansı ki
məsələn, istənilən tapşırığı yerinə yetirmək üçün lazım olan heyəti qurmağa hazır idi. Yəni ki, o məşqçi ilə söhbətlərdə həmişə rəhbərlik vurğuluyordu ki, yəni biz ən az Avropada çox yaxşı nəticə göstərməliyik, bunun üçün nə lazımdırsa eləyək. Yollardan istəyirdim ki, bəlkə də düzdür, desəm ki, yox, qrup məqsədi qoymuşduq, yox. Düzdür, qədər qarşıq bizə qədər iki dəfə qrup, komandasını qrup mərhələsində çıxarmışdı. O, biz öz aramızda söhbətlərdə həmişə qeyd eləyirdi ki, bəxtimiz gətirsə, biraz rahat rəqib düşsə, yəni, qrupa da iddia eləyə bilərik. Və biz bunu heç vaxt açıq etiraf eləmirdik, heç vaxt demirdik, amma ağlımızın ucunda vardı ki, hə, niyə də olmasın qrup, ola bilər. İş elə gətirdi ki, belə rahat yoxdur, narahat rəqib düşdü, amma yenə də qəbələ qrupa vəsqə yazdı. Hətta bizim ən çətin keçən görüşümüz, belə qarşıqda müsahibələrində demişdi, ən çətin keçən görüşümüz bizi ən çox narahat eləyən Dinamo Tbilisi-nin oyunu idi. Çünki komanda hazır deyildi, birinci etap idi, hamı bizdə Dinamo Tbilisi-ni çox rahat şəkildə keçməyə gözləyirdi, hətta bəlkə də tələb edirdilər. Ona görə orada nəyinsə alınmamağı bizim üçün çox çətin, çox pis ola bilərdi, çox pis ola bilərdi. Bəli, komandanın gələcəyinə, oyuncuların özünə gəlməyinə çox pis təsir edə bilərdi. Amma çox çətinliklə olsa da biz o rəqibi keçdik və demək olar ki, bəlkə də ən çətin elə o rəqibi keçdik. Səfərdə onlar bizə 10 nəfərlə qalib gəldilər, hansı ki, biz bəlkə indi ən güclü komandalar Avropada bizi belə pis çıxmasına 11 nəfərlə çətinliklə hər halda gürcülərdən gözləmək olar belə oyun. Onlarda partlayış olur. Onlardan ola bizi biraz emosiya ilə oynadılar ev oyunlarında gənc oyunçular. Biz elə ki, biraz belə biz özümüzü itirdik, elə oyunçular özlərini itirdi. Tamamilə təcrübəsiz komanda idi, o Dinamo Tbilisi çox təcrübə görmüş komanda idi. Oldu keçəndən sonra artıq o bizim mərhələlər demək olar ki, komandada dəyişətləri özünə inam əmələ gəldi bu Dinamo Tbilisinin keçəndən sonra. Və həm azarkeşlərin dəstəyi o oyunda yadırdırsa və belə-belə bir emosiya, biraz ustalıq, biraz məşqçi işi və biraz da rəhbərliyin dəstəyi və bunlar hamısı gəlib play-off-a qədər ki, çox da belə onlara kömək oldu. Yəni play-off, amma Panathinaikosuna düşmək elə bir şeydir ki, heç kim ilə gözləmirdi Panathinaikosuna üzərində qələbəni. Amma hər halda biz də az da olsa bizim baş məşqçinin həmişə çox vurğuladığı və mənim deyəndə çox xoşum gəldi bir söz var ki, əgər 1% ümid varsa, o 1%-ə görə də döyüşmək, ölmək lazımdır. Əslində, futbolun ana yazılmamış ana qanunlarından biridir bəlkə də. Ümumiyyətlə, futbolun yox, ümumiyyətlə, həyatda da əgər hansı iş həyata keçirmək üçün 1% şansın varsa, yəni o yox deməkdir, yəni ki, onu yoxlamaq lazımdır. Biz səninlə Qəbələ mövzusuna təbii ki, qayıdacaq. Mən Vaqif Heydərlidən mövcud durumla bağlı fikirlərini almaq istəyirəm. Çünki artıq komandalarımız qış fasiləsinə yollanıb və Azərbaycan Premier Liqası dayanıb, belə desək. Bu dövr bazarda qolların çırmalandığı bir dövrdür. Vaqif, nə gözləyirsən? Yəni, canlı bir bazar görə biləcəkmi bu qış? Yox, təbii ki. Bildiyiniz kimi, bu əvvəlki illərlə müqayisədə maliyyə yaranmış maliyyə problemləri təkcə bizdə deyil. Dünya futbolunda, Avropa futbolunda bu təbii ki, bizə də ciddi şəkildə sirayət eləyib. Təbii ki, əvvəlki dönəmlərdəki transfer canlanmaları olmayacaq. Amma bəzi qruplarımızın digərlərinə nisbətən daha fəal olacaqları, onların belə əvvəlki illərdəki qədər daha səviyyəli və yaxud daha böyük maliyyə şərtləri olan futbolçular cəlb edəcəyi də inandırıcı görünmür. Amma digərlərinə müqayisədə bu günləri Qarabağ, Qəbələ, Neftçi kimi klublarımız digərlərinə müqayisədə daha ciddi maliyyə şərtləri olan oyuncular cəlb edəcəklər. Digərlərdə yəqin ki, əsasən yerli bazara üst tutacaqlar. Çünki bildiyiniz kimi, Premier Liqamızda 8 klubu var deyə ötən il və öncəki illər düzlər dəstəsində oynamış futbolçuların məcburiyyətdən bəziləri birinci dəstədə oynamaq məcburiyyətində qaldılar, bəziləri yəni çətin vəziyyətdə qaldıqları üçün yerli bazara üst tutacaqlar, hansı ki yerli futbolçularla güclənməyə çalışacaqlar. Digər bu adını çəkdiyim, əvvəldə adını çəkdiyim 3 klub yox, digər 5 klub yerli bazar və ola bilsin ki, yəni maliyyə şərtləri çox tələb olunmayan bəzi legioner futbolçulara cəlb eləyə bilərlər. Amma yəni sıradan bir yəni bildiyimiz yay mövsüm öncəsi necə hərəkətlənmə var idisə ondan fərqlənməyəcək və üstəgəl onu da nəzərə alaq ki, bütün dövrlərdə hətta keçən qışından da zəif olacaq.
bütün təbii ki bütün dövrlərdə qış transfer dönemleri bildiğiniz kimi yani bu sahəyə maraqlanan insanlar bilirlər ki həmişə istər maliyyə şərtlərinin yaxşı olduğu istər pis olduğu dövrlərdə qış transfer periodunda daha az oyuncular bu veya deyicek kluba keçir. Bu da oyuncuların müqavilələrinin olması. Yani azad oyuncu tapmaq çox çətindir bu periodda. Ona görə də komandalar əsasən bəli, komandalar əsasən yay mövsümündə daha çox güclənməyə və daha çox oyuncular cəlb eləməyə çalışırlar, daha çox komplikləşməyə çalışırlar. Çünki heç kim hər hansı bir klub qış dönəmində öz futbolçunu itirib zəifləmək istəməz. Ona görə də yəni çox ciddi belə səs. Belə deyim, indi bizim bu 8 komanda arasında yəqin ki səninlə də işləyən klublar var, hansı ki istəyirlər sənin gətirdiyin futbolçuları heyətinə cəlb eləsinlər və yaxud da ki artıq bir sınanmış menecer kimi ki filan kəsdən götürdüyümüz futbolçular normal nəticə verir, biz istədiyimiz kimi olur. Ehtiyac daha çox hansı mövqedə olan futbolçularadır bugün? Mən bir şey deyim, artıq bizdə də futbol 3 il, 5 il bundan qabaq kimi deyil. Klublar, məşqçilər və klub rəhbərləri də əvvəlki deyil. Və bugün əvvəllər, düzdür, sizin dediyiniz o məsələlər var idi, hansısa klublar konkret kimlərdənsə oyuncular istəyirdilər və yaxud konkret menecerlər və hansısa klublar. Bugün artıq futbol o səviyyə gəlib çatıb ki, artıq bütün klublarda bütün oyuncuları dəqiq analiz edib götürmə qabiliyyətində olan məşqçilər, insanlar var və bu ən çox ondan asılıdır ki, sənin əlində olan oyuncular hansı səviyyədədir. Bu günləri hər hansı bir menecerin əlində doğrudan yaxşı səviyyəli futbolçular varsa, o istənilən klubda yaxşı futbolçuya tələbat var və olacaq. Və bir nəfər konkret hansısa kluba, yəni yaxşı oyuncusu var, yox deyə o futbolçu verir anlamı artıq sıradan çıxmaq üzrədir. Amma qaldı ki, nəyə ehtiyac var? Bu, nəinki Azərbaycanda, bütün dünyada hücumçu və hücuma meyilli oyuncuların demək olar ki, klubların 90%-dən artığının həmişə ehtiyacı var və bütün transfer dönəmlərində. Təbii ki, tək-tək digər klubların da digər mövqeylərə ehtiyacları var. Yəni, hər bir klub, hər transfer dönəmində daha da güclənməyə, hər baş məşqçi daha yaxşı nəticə göstərməyə çalışır və ehtiyaclar var. Yəni, o da yəni zamanla tələblər olur və onlar qarşılanır. Bizim klublar, belə deyək, mən gözəl bilirəm ki, bir inflyasiya, devalvasiya qədər, hələ ondan da daha bir il öncə, futbolumuzda bum olan bir vaxtlarda bizim komandalara, məsələn, illik məvacibi 300 min dollar, 350 min dollar, hətta yarım milyon dollar ödənişi olan futbolçular da cəlb olunurdu. Bugün üçün bizim əsas A-klas klublarımızda o təxmini ölçü belə deyək də təxmini ölçü necədir və aşağı səviyyələrdəki bəllidir. Məsəl üçün Kəpəzin əgər bu gün klubun süpürgəçisindən tutmuş vitse prezidentinə və yaxud da ki texniki heyətə baş məşqçisinə qədər hamısı üçün cəmi 1 milyon manat vəsait nəzərdə tutulub. Kəpəz Şahin Diniyevin bir açıqlaması var. Emin Namiq Ələsgərov haqqında deyir onu. Deyir, mən də o futbolçunu istəyərdim, amma Namiqi belə bizim gətirib oynatmağa bu dəqiqə vəsaitimiz imkan vermir. Onu gətirsək, gərək ən azı 2-3 futbolçunu heyətdən uzaqlaşdıraq ki, maliyyəyə qənaət edə bilək. Yəni, bizim böyük klubları soruşuram. Məsələn, bunu Qəbələdir, hazırda Qarabağdır bu ikisi əsas və qismən də onlara yaxınlaşmaq istəyən daha 2 klubumuz var. Bunlarda maksimal göstəriz nədir? O klubun daxili işidir. Yəni onu biz kənardan bildiyimiz qədəri ilə deyə bilərik və kənardan yəni konkret rəqəm deməyəcəm və demək də istəmirəm, amma onu deyə bilərəm ki, öncəki illərlə müqayisədə o klublarımızda belə bu rəqəmlər aşağı düşüb. Bəs dünya futbolunda necədir? Həmin eniş varmı? Böyük klublara çıxmaq şərti ilə digər klublarda var. Böyük klublar çünki onların, hansı ki bizim yəni, top klublar dediyimiz klublar var ki, onlar bir nəfərdən, bir sponsordan, bir şirkətdən asılı olan klublar deyillər və bunların müxtəlif yəni, maliyyə mənbələri olan reklamdan tutmuş sponsorluq, yəni çox böyük dəstəklər, dayaqları var deyə onlarda o qədər ciddi dəyişikliklər olmur top klubları, amma digər klublara təbii ki təsir eləyir. Azərbaycan bazarında, futbol bazarından gedir söhbət. Biz bilirik ki, məsələn, bir ara daha çox keçmiş Yugoslaviya məkanından olan futbolçular daha rahatlıqla gəlirdilər Azərbaycana.
təbii ki, Braziliyalılar və dünyada bütün çempionatlarda hara baxırsanızsa Braziliyalılar var, Cənubi Amerikalılar. Daha hara? Məkan olaraq. Yəni, Azərbaycan üçün əlverişlidir, onun futbolçu olaraq bizim klublarda oynayacağı inam verir. Belə mən sizə belə bir şey deyim ki, bizim ümumiyyətlə gənc futbolçuların hansıların ki Avropaya, Avropanın birinci, ikinci və üçüncü dərəcəli ölkələri hansı ki tək böyük beşlik deyil, digər ikinci dərəcəli ölkələrinə getmə şansları olan futbolçular bura gəlməyi düşünmürlər və gəlmirlər də. Hətta belə deyim də, məvacibdə Azərbaycan klubları müəyyən qədər çox təklif etsə. Təbii ki, çox təklif etsə belə, yəni o Avropada oynamaq perspektivi olan futbolçular bura gəlmirlər. Və təsadüfən gələnlər də bir müddət sonra gedə bilirlər və yaxud fantastik məbləq müqayibində gələ bilərlər. Hansı ki, bu günləri o durum yoxdur burada. Və təbii, bura birisi Braziliya deyirsiniz, misal üçün, Braziliya potensial, oyuncu potensialı o qədər çoxdur ki, orada. Və Braziliyada, tutaq ki, böyük beşlikdə oynayanlar, ikinci dərəcəli Avropa klublarında oynayanlar, Ərəb ölkələrində oynayanlar, Cənubi Amerikanın digər ölkələrində oynayanlar və futbolçu o qədər çoxdur ki, bunlardan sonra belə futbolçular qalır. Onlar məcbur hansısa ölkələrə getməlidirlər. Azərbaycan, Qazaxıstan, Vietnam, Tayland, yəni istər post-sovetin digər ölkələr olsun və potensial çox olduğu üçün və bunlar məcburiyyətdən o futbolçular gəlirlər. İstər Afrikadan olsun, yəni səviyyəsi daha yüksək olan futbolçular Avropaya. Digər təbəqə isə bizim Azərbaycan və bu qəbildən olan ölkələrin klublarında oynayıb özlərini göstərmək istəyirlər. Yəni, bu bütün ölkələrə aiddir. Bu konkret Balkan, Cənubi Amerika, Afrika. Demək deyək, burada kompleks şəkildə oyunçunun səviyyəsindən söhbət gedir. Təbii ki, scoutlar var böyük klubların, xüsusi insanlar var. Yəni, daim bu işin üzərində işləyirlər və onlar daha peşəkardırlar bizim klublara nisbətən və onlar il boyu onların Cənubi Amerika üzrə scout qrupları var, Afrika üzrə scout qrupları var, Avropa-Balkan ölkələri üzrə scout qrupları var, Asiya ölkələri üzrə scout qrupları var və onlar il boyu analiz edirlər və mümkün deyil çox həddindən artıq perspektiv vəd edən oyuncuların Azərbaycan kimi ölkələrə gənc yaşlarında gəlməyə, çünki artıq onlar birinci mərhələdən ələnib götürürlər. Və digər yerdə qalanlar... Belə deyək də, bizə birinci növ məhsul gedir. Birinci növ məhsulun bizim kimi ölkələrə gəlməsi mümkün deyil. Həm maliyyə şərtləri, həm maraqlar, həm perspektiv düşüncələri, o mümkün deyil. İki və daha sonraki növ futbolçu deyək, yəni sizin dediyinizə uyğun olaraq, onlar uğrunda mübarizə gedir. Azərbaycan və bizim kimi ölkələrin klublar arasında mübarizə gedir və onlar daha səviyyəlisini götürməyə çalışırlar. Səbu, sizdə belə bir çətinlik olubmu məsəl üçün? Yəqin ki, olub. Hansısa futbolçunu görmüşsünüz, bəyənmişsiniz və düşünmüşsünüz ki, o gələr sadəcə olaraq biləndə ki, sırf Azərbaycanda oynamaq istəmədiyinə görə qəbələ ilə müqavilə bağlamaqdan imtina edir. Olub deyəndə elə indiyin özündə də var, bu transfer periodunda da var. Hansı ki, biz çox istəyərdik onu komandamıza görək, məşqisi onu bəyənib, rəhbərlik o istəyərdik maliyyə şərtlərini qarşılamağa hazırdır. Amma futbolçu, hətta baxmayaraq ki, bizim Avropa Ligasında oynamaq perspektivimiz var. Biz bunu göstərdik, düzdür, Qarabağla qəbələnin qruplarda oynamağı bir xeyli bizim şansımızı yaxşılaşdırıb, xeyli yaxşılaşdırıb. Amma onunla belə yenə də Azərbaycana gəlmək istəməyən futbolçuların tez-tez az gəlinə bilə işləndə ki, Azərbaycanda bu əsasən asılı yaşdan və futbolçunun yetişdiyi, böyüdüyü mühitdən, məsələn, Afrikalı ilə, Braziliyalı ilə və ya Balkan futbolçusuna belə problem olmur. Amma məsələn, Avropa ölkəsindən onlar demək olar ki, mümkündür. Xüsusilə bölgədə yaşamaq və bölgədə oynamaq söhbəti də var. Hələ o istəyir çatmamış, çünki indi də düz deyək, bəzi məsələn vaxt var bizim çempionatımızda 14 futbol komandası oynayırdı, amma Avropada nəticələrimiz o qədər üstündə idi. Onlar yenə də baxırdılar, 14 komanda oynayırdı filan, yaxşıdır. Mənə nəsə var çempionat, amma indi iki komandamız qrupda oynasa belə baxırlar, 8 komanda və bu futbola qarşı ölkədə olan münasibətin nə qədər ciddi olduğunu göstəricisidir bir növəmdə. Və yaxud o, əgər 8 komanda oynayırsa, deməli, burada daha çox komanda saxlamağa maliyyə yoxdur. Bunlar hamısı təsir edir və bizimlə danışıqlarda onlar bunu dəfələrlə qeyd edirlər. Məsələn, indi elə futbolçular var ki,
Biz de onu istəyirik, Qazaxıstan klubu da istəyir. Biz keçən transfer pəncərəsində deyəsən belə hal olmuşdu. Və Qazaxıstan klubu həmin futbolçuya bizim təklif elədiyimizdən hadisə 2 dəfə artıq bu təklif elədi. Yəni onlarda və oradakı bəli Qazaxıstan klublarının maliyyə daha çoxdur. Və bizim orada bir üstünlüyümüz var ki, onlar biraz daha uzaqdılar. Məsələn futbolçu istəyir ki, evinə gedəndə birbaşa uçuşdan getsin və yaxud 5 saat uçsun, bir də var 15 saat uçsun. Hər şeyə baxırlar, hər şeyə. Və dediyiniz kimi bölgə olmaq və paytaxt olmaq söhbəti var. Bu hətta legioner yox, yerli futbolçu üçün də şərtdir. Çünki əgər futbolçunun, yerli futbolçunun, xüsusilə də gənc futbolçunun Bakı komandasında yəni təklifi varsa, o çalışır ki, Bakıda qalsın, paytaxtda qalsın və yaxud ailəli futbolçu istəyər ki, futbol övladları Bakıda bağçaya getsin, Bakıda məktəbə getsin, bir yerdə yaşasın. Belə şərtlər bəli, hələ ki, belə problemlər var. Azərbaycanda bizim futbolçuların bəziləri əvvəllər ümumiyyətlə belə bir şey yox idi. Bir yaxın dediyimiz kimi, hansı ki bir mərhələ, iki mərhələ dönəmimizdə. Artıq bəzi futbolçularımızın episodik də olsa uğurları ilə hardasa qürurlana həvəsini izləyə bilirik. Məsəl üçün, Kamran Ağayev, Emin Mahmudov kimi futbolçular bugün Portuqaliyanın elita klubunda Boavista-da çıxış edirlər. Eləcə də Budaq var bizim Sportingin Sportingdə oynayır. Bak bu haqda fikirlərin, yəni Azərbaycanda bunların ilk qaranquşların belə deyək də biz müstəqillik dönəmində böyümüş futboldakı addımlarını atmış futbolçularımızı deyirik. Bunların ardınca daha hansılarınsa getmək şansı varmı? Və mən özüm üçün bilirəm, amma istəyirəm izləyicilər üçün daha bir məlumat verək ki, onlar necə gedirlər və bunları bizim brendi bəyəndirə bilərlər mi Avropalılara? Epizodik dediniz. Mən təcrübəmdən deyim, mən biraz illər öncə haqqında düşündüm. Yəni, xatırlayırsınızsa, mən lap keçmişi demirəm, yaxın keçmişdə Samir Əliyev, Fərrux İsmailov kimi futbolçuların bizim Serbiyanı burada, Serbiyanı burada olduğumuz oyun ərəfəsində və ondan sonra Fərrux İsmailovun Lazio'nun Fərrux İsmailovun maraqlandığı, Samir Əliyevlə digər Avropa qruplarının maraqlandığı dönəmlər olub. Ondan sonra iki mərhələdə Zaur Tağızadə və digər olsun. Ondan sonraki mərhələdə Zaur Tağızadə bir neçə klubu istədi. Ondan sonraki mərhələdə gəldi Rauf Əliyev, Əfran İsmailov gilin dövründə Türkiyənin Super Liga komandaları, Rusiyanın maraqlandılar və sonra qaldı. Ondan sonra səhv eləmirəm, Səfranla Lokomotiv də maraqlandı. Ondan sonra gəldi Araz Abdullayev, yəni Evertona gəldi. Bizdə bir epizodik şeylər olub və daimilik olmayıb. İndi ümid edirik ki, artıq bizim futbolumuz nisbətən də olsa öncəki illərlə müqayisədə Avropaya az da olsa inteqrasiya eləyib və çox böyük ümid edirik ki, indikilər də epizodik olmasın. Və Emin Mahmudovdan Kamran deyəndə, Kamran bizim ən təcrübəlilərimizdəndir. Yəni onun yaxşı legioner həyatı yaşamamaq şansı yoxdur. Yəni onda yaxşı legioner həyatı yaşamaq üçün bütün danılar formalaşıb. Emin Rusiya futbol məktəbi keçib. Yəni o yəni məktəb baxımından problemi yoxdur. Budaq gənc perspektivlidir. Yəni bu sırf mən deyərdim Azərbaycanlı futbolçunun Avropada duruş gətirə bilməməsinin və bunun daimi yəni bu futbolçuların sayının çoxalmamasının əsas səbəblərindən biri yəni, psixoloji amillə bağlıdır. Yəni, bizim futbolçular ölkədən kənarda, evlərindən kənarda yəni, o xarakter tələb eləyir, o dözümlülük tələb eləyir, o daha ağır şərtlərə sinə gərmək təbii ki, ilk illərdə dözüb və o bariyeri, o yəni, etapı deyək, keçmək lazımdır ki, çox təəssüf hissi ilə qeyd edir ki, bizim futbolçuların böyük əksəriyyəti bugünə qədər onu keçməkdə çətinlik çəkirlər. Və yəni, mental bir problem də var. Yəni, mən bu yaxınlarda eşitdik ki, Kamran qayıtması ilə bağlı bəzi xəbər saytları yazdılar və sonradan sevindi ki, atası müsahibə verdi ki, yox, bu düzgün anlaşılmayıb, qayıtmayacaq nəzəyə qədər. Biz buna sevindik. Yəni, biz artıq bu, yəni bunu qəbul eləmək ki, bizim üçün xırda yəni, uğurlar belə çox böyük sevinclər yarada bilir. Və mən çox
istəyirəm ki, bundan sonra gəldəmsən, bu dağ əvvəlcədən də çox çətinlik çəkdi, amma şükürlər olsun ki, son oyunlarda artıq oynamağa başlayıb və bizim bəzi gənclərimiz var konkret, yəni burada təbii ki, ad çəkməyəcəm, o proses davam edir deyə. Bəzi bir iki gənclərimiz var ki, onları da Avropaya aparmağa çalışırıq, onun üzərində çox işləyirik və böyük ehtimalla da inşallah yaxın gələcəkdə bir neçəsini də aparmağa çalışacağıq. Buna nə dərəcədə nail olacağıq, onu zaman göstərəcək. Və biz bunun üçün yəni az da olsa köməyimizdə isə çox sevinərik və buna hamılıqla çalışırıq. Bu günləri, yəni siz fikir verirsiniz, öncəki illərlə müqayisədə federasiya rəhbərliyi də bunun üçün çox böyük səylə çalışırlar və bizim gənclərin Avropada və xaricdə oynaması üçün mən deyərdim ki, əllərindən gəlməyən şeyləri belə eləyirlər. Yəni bunu həqiqətən bu da çox təqdirə layiq aldı. Federasiya rəhbərliyi şəxsən baş katib Elxan Məmmədov, yəni bu ola bilsin ki, kənardan azarkeşlərə və yaxud digər şəxslərə yəni onun detallarını bilmirlər, amma mən bu işin içində olan adam kimi, yəni bu işdən daha çox məlumatlı adam kimi və deyə bilərəm ki, yəni Elxan Məmmədov bu gün çox böyük əmək sərf eləyir və digər yəni federasiya işçiləri və bu da çox sevindiricidir və hamılıqla biz çalışıb buna dəstək verməliyik ki, bizim yenə deyim bir mərhələdə biz onu keçsək artıq bu sahədə yəni belə deyə belə bir deyim var, relsə düşmək. Yəni biz o yola düşsək inanıram ki, bizdə potensiallı gənclər var. Sadəcə biz onların düşüncə tərzini daha dəyişib Avropaya yaxınlaşdırmalıyıq. Yəni, mental uyğunlaşma gəlir. Bəli, Azərbaycan, mən düşüncəm, Azərbaycan futbolçu başqa cür düşünməlidir. Hal-hazırda Azərbaycanlı... Bayaq bir söz işlətdi, legəni həyatı yaşamaq. Yəni, mən ümumiyyətlə oradan legəni sözünü çıxardaydım. Yəni, həyatı yaşamağı öyrənməlidir birinci. Yəni, mental olardı. Çox, yəni, Azərbaycanlı futbolçunun düşüncəsi dəyişməlidir. Yəni, o artıq futbol... Futbolun ondan nə tələb elədiyini anlamalı, yəni peşəkar futbolun nə tələb elədiyini anlamalı, yəni onun həyat tərzi olmalıdır. Necə ki, bizim futbolçular, mən həmişə deyirəm, gənc futbolçulara xüsusilə deyirəm ki, gündəlik bir saat yarım məşq eləməklə güclü futbolçu olmaq mümkün deyil. Bu sənin həyat tərzindir, bu peşəndir. Necə ki, digər peşə sahiblər kimi səhər saat 9-da işə gedib, 6-da işdən çıxırlar və bu onların işidir. İnsanın içində bir peşə yanğısı olur. Bəli, yəni o sənətdir, onu anlamalıdır ki, yaxşı səviyyəyə gəlib çatmaq üçün mütləq bunların hamısını eləməlidir. Səbu, Qəbələdə elə bir futbolçu varmış ki, Vaqif özü də dedi. Qəbələdə sənəbə yerli, sırf Qəbələni bilirik ki, çox gözəl bir akademiyası var. Azərbaycan standartları ilə çox üst bir səviyyədədir və şərait, oradakı infrastruktur, meydançalar, yəni oranın hətta Avropadan gələn komandalarında bəziləri təəccüblənirlər ki, bölgədə bu cür şəraitdə bir klub təsəvvür eləmirdi Azərbaycanda. Yaxşı da akademiyası var. Hazırda bir peşəkar kimi, öz işinin içində olan adam kimi, elə bir Azərbaycanlı futbolçu görürsünüzmü ki orada, onu gələcəkdə ən azından Emin Mahmudov kimi Boavistada, tutaq ki, Nasionala, tutaq ki, Yupiler Liqaya və yaxud Eredivizya ixrac eləyə bilək? Varmı belə biri onun üçün? Bizim hal-hazırda var, bəli, mən bildiyimə görə hətta maraqlanan klublar da var bizim bir-iki futbolçu ilə. Və hələ ki, bu işin başlanıcı olduğu üçün onlar onun futbolçu keyfiyyətlərinə baxırlar, meydançılara, davranışına baxırlar və mən deyim ki, bizim akademiyada həmin onlara öyrədilənlər, bəlkə də həmin o xarici klublarınız akademiyada öyrətdiklərindən yəni fərqlənmir. Eyni səviyyədə məşq prosesi gedir, onlara davranır, hər şey yəni, yuxarı səviyyədə öyrənilir. Yəni, bizim narahat olduğumuz məqam odur ki, o futbolçuya gedəndən sonraki hissədə problem başlaya bilər. Futbolçu məsələn ev üçün darıxa bilər, futbolçu nə bilim çıxıb şəhərdə gəzmək üçün darıxa bilər. Futbolçu Kamran üçün Kamran kimi darıxa bilərsə, o dediyimiz kimi mentallıq. Yəni bizim ölkədə yenə deyim, bu bizim akademiyada problemdir və biz akademiya olaraq bunu aradan qaldırmaq düzdür. İndi məsələn qismən nail olur, çünki futbolçular gəlib orada valideynsiz yaşayırlar və artıq müstəqil yaşamağa öyrəşirlər nisbətən az da olsa. Yəni fundamentləri, özürləri yaxşı qoyur. Heç olmasa, yəni ki, təkdir üçün cəmiyyətdə belə bir problem var, yəni biz də bilirik ki, bizim mentalitetimiz də var, evə daha çox bağlıdır, şəhərə doğulduğu yerə daha çox bağlıdır, müstəqil yaşamağa biraz gec öyrəşirlər. Halbuki futbolçu 15-16 yaşından artıq müstəqil yaşamağa öyrəşməlidir, qərar verməyə bacarmalıdır.
Belə, o futbol sahəsində bəli, bizim akademiyada uşaqlar da var, maraqlanırlar da xarici klublar da ola bilsin ki, bəzilərinin transferi də həyata keçsin, onu da ad çəkmək istəmirəm. Amma biz ümid edirik ki, onlar gedəndən sonra orada qalıb möhkəmlənə biləcəklər. Allah qoysa, bizim də istəyimiz odur. Vaqif, bu qış kiminsə gedəcəyinə ümid edək? Xeyr, niyə? Mən təbii ki, öz maraqlandım futbolsan. Bu cür gənc futbolçuların transferi çox nadir hallarda qış transfer dönəmində həyata keçirir. Adətən yayda olur və sizə deyim ki, gənc futbolçunun, azərbaycanlı bir gənc futbolçundan Avropa klubuna transfer olmağı bu 6 ayın 1 ilin işi deyil və bu 3 ay 5 aya və yaxud bugün filan oyunçuna maraqlandılar və 6 aydan sonra onu transfer eləyəcəklər. Yəni belə bir anlayış yoxdur. Yəni bu ən az 1 il, 2 il, 1-2 mövsüm sürən prosesdir. Və yay mövsüm, yay transfer periodu üçün gözlədiklərimiz var. Yəni onların da yəni 100% həyata keçib keçməyəcəyi artıq yəni zaman məsələsidir. Amma qış transfer dönəmində xeyir, amma həmin proses gedir, iş davam eləyir. Ən yaxşı halda yay transfer dönəmində yəni həmin o üzərində işlədiyimiz futbolçulardan birinin transferi yekunlaşa bilər. Yəni belə əsas odur ki, maraq var, yəni bu işdə. Yox, təbii, maraq var, iş gedir və gəlib oyunlarını da izləyirlər. İndi şükür Allah dünyada yəni texnologiya o səviyyədədir ki, gəlmədən də istədikləri məlumatları əldə edə bilirlər, amma elə məlumatlar var ki, onlar gəlib elə detallar var ki, futbolda elə incəliklər var ki, yəni belə deyək, oyunu çəkəndə kamera hər futbolçunu ayrı-ayrı 90 dəqiqə ərzində göstərmir və epizod olmayan yerdə futbolçunun hərəkətləri deyə. Yəni bu cür xırda detallar var ki, məşqçi köməkçiləri və ya digər mütəxəssislər gəlib stadiondan canlı izləyirlər. Yəni bu proseslər davam eləyir. Bu sevindiricidir ki, öncəki illərlə müqayisədə maraq var və nisbətən də olsa irəliləyiş və tərpəniş var. İnşallah zamanla bu bizim vaxtımız az qalıb, Səbuhidən o fikirlərdəm ki, Səbuhid, Qəbələ konkret təxmini neçə transfer nəzərdə tutub bu qış periodunda və təbii ki, Qəbələ Qarabağla qızğın mübarizədədir, cəmi bir xal geri qalır Qarabağdan, irəlidə hər şey baş verə bilər və bunun üçün hər ikisinə də yaxşı sambalı heyət lazımdır iki növbədə. Təxmini neçə transfer? Bu il, yəni, necə deyərlər, heç vaxt olmadığımız qədər daha çox şansımız, heç vaxt olmadığı qədər çox çempion olmaq şansımız və heyətdə biraz güclənməyə ehtiyac var. Əslində, məsələn, biz də onu niyə hiss elədik? Çox ki, Dabo əsas hücumçumuz uydu, zədə aldı və bir hadisə 2 aya yaxın oynamadı. Nika bizə qrup oyununun bəli, birinci oyununda zədə aldı, bir də noyabrda qayıtdı, 2 ayda oynamadı. Biz belə hallara o zədələr olmasaydı, bəlkə də biz biraz daha yaxşı olardı. Amma onlar oldu deyə biz ehtiyac hiss elədik ki, yox, mütləq heyətdə eyni gücdə o, mütləq bir dənə başqa oyuncu da olmalıdır. Ona görə məsələn biz axtardıq. Əgər bizim heyətə həqiqətən gücləndirə biləcək oyuncu tapılsa və o bizim şərtlərə uyğun gəlsə, biz transfer eləyəcəyik, hadisə 2 oyuncu eləyə bilərik. Yəni, rəhbərlik də bunu qeyd edib artıq. Onun üçün yəni, bizim maliyyə şərtləri də imkan verir. Amma yəni, yenə deyirəm ki, məsələn, Ozobit səviyyəsində oyuncu olsa, yəni, hiss eləsək ki, bəli, gücləndirəcək bizi, onda yoxsa yəni, transfer xətrinə sayıcı dərsin deyə yox. Ancaq belə güclü oyuncu ala bilir, ona ola bilər ki, yəni, heç olmasın. Elə tapa bilir, tapılmasın, çünki qışda da çox çətindir belə oyuncu tapmaq. Təbii ki, növbəti verilişlərimizdə də sizlə hər ikinizdən söhbət eləmək çox maraqlı oldu. Heç vaxtın necə gəlib keçdiyində özüm hiss eləmədim mən ki, vaxt artıq sona yaxınlaşır. Növbəti saylarımızda bir daha sizlərlə görüşmək istəyədim. İndi də çox təəssüf ki, sağollaşmaq vaxtıdır artıq. Sağ olun, dəyərli izləyicilər, sağlıqla qalın.